Koronavirüsün Azərbaycanda yayıldığı ilk günlərdən bəri biz çox şeylər öyrəndik. Dövlət və səhiyyə qurumları tərəfindən bir çox addımlar atıldı. Modul tipli xəstəxanaların yaradılması, xaricdən həkimlərin gətirilməsi və s. Lakin heç bir səhiyyə sistemi limitsiz deyil. Bunu Prezidentin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi brifingdə deyib. Mən özüm səhiyyə sistemindən uzaq olan bir insanam, amma mən deməli bu işlə məşğul olduğuma görə xəstəxanalarla daim əlaqədəyəm və görürəm ki, həkimlərimiz doğrudan da çox gərgin bir şəraitdə fəaliyyət göstərirlər. Onlar demək olar ki, əməlli başlı cəbhədədirlər və bu cəbhədə biz hamımız onlara gərək yardım olaq. Bu sistemin bu qədər yoluxmaların qarşısında durmasının dura bilməməsinin belə deyək fəsadlarını artıq hər birimiz yəqin ki hiss edirik. Təcili tibbi yardım gecikə bilər. Xəstəxanaya xəstəni yerləşdirməkdə çətinlik ola bilər, hansısa dərmanın çatışmamazlığı ola bilər və təbii olaraq ki, bunlar da sosial şəbəkədə deməli narazılıqların ifadə olunmasına gətirib çıxarır. Amma hamımız başa düşməliyik ki, bunlar hər hansı bir insanın belə deyək səhvindən irəli gəlmir. Sadəcə bizim sistemimiz böyük bir gərginlik altındadır. Bunu hamımız dərk eləməliyik və hamımız başa düşməliyik. Və necə ki Vətən müharibəsi zamanı hamımız birləşmişdik və bir düşmana qarşı mübarizə aparırdıqsa, burada da yəqin ki, belə bir birliyə böyük ehtiyac vardı. Sual ola bilər ki, bu dalğalar nə zaman bitəcək və cavabı da artıq aydındır ki, peyvənd olmayana qədər bu dalğalar davam edəcəkdir və biz məcburi olaraq belə qapanmaları getməli olacaq. Bugünkü qapanmanın da elan olmuş, qapanmanın da biz hal-hazırda elan olunub da 18-ci yanvara qədər biz ümid edirik ki, bu nəticədə, bu qapanmanın nəticəsində yoluxmaların sayı kifayət qədər aşağı düşəcəkdir ki, idarə olunan bir səviyyə düşsün, həm xəstəxanalarda xəstələrin sayı azalsın, həkimlərimizə biraz müəyyən mənada bir nəfəs almağa imkan verək. Amma eyni zamanda da bildirmək istərdim ki, hal-hazırda biz də bütün deməli dünyada vaksinlə, peyvəndlə bağlı prosesləri izləyirik və hər birində iştirak edirik. Bütün deməli müxtəlif şirkətlər ölkələrdə hazırlanan peyvəndlərlə bağlı əlaqələrimiz vardır və onlarla danışıqlar aparırıq.